Geçin, burada da yönleyin, geçin hareket. Nöbeti 5 nəfər bıraxdı. Bıraxdı. Gözlüyü. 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 Hazır. 22 yanvarda şəhidlərin dəfnində 1 milyondan artıq insan şəhidlərin dəfnində iştirak etməklə Sovet İttifaqına o mesajı verdilər ki, deməli artıq əks etdik bir əməliyyat. Bütövlükdə Azərbaycan xalqı bu milli azadlıq hərəkatına qoşulub artıq. Və hətta o vaxta qədər hərəkata qoşulmayan adamlar da 20 yanvardan sonra, o vəhşilikdən sonra müstəqillik hərəkatına qoşuldular. Yəni Sovet İttifaqının hesablamaları əks effekt verdi. Onlar gözləyirdilər ki, xalqı qorxutmaq mümkün olacaq. Onlar belə gözləyirdilər ki, xalqı qorxutmaq mümkün olacaq, amma xalqı qorxutmaq mümkün olmadı. Azərbaycan xalqı əksinə 20 yanvar günü o tökülən qanlardan bir az da cürətləndi. Qarabağ savaşında bizim bir həmyerlimiz Gəncədən necə demişdi? İndi deməli Azərbaycan xalqı göstərdi ki, biz kütləvi şəkildə azadlıq üçün ölməyə hazırıq. Bax, bu mesaj verildi Azərbaycan xalqı tərəfindən. Və mən bugün öz Facebook səhifəmdə onu yazmışam ki, ölümünə hazır olanları məğlub eləmək və qorxutmaq mümkün deyil. Çünki ən axırda ona hazır olanları məğlub eləmək mümkün deyil. Və Azərbaycan xalqı göstərdi ki, bu azadlıq üçün kütləvi şəkildə ölə də bilər. Amma məğlubiyyətlə barışmayacaq, müstəqilliyindən vaz keçməyəcək və müstəqilliyə də gəlib belə bir mübarizənin nəticəsində müstəqilliyə yetişdik. Sahibsiz ki, ətraf çəkə bilərsiniz. Heç bir kütləvilik yoxdur, təəssüf ki, əslində son illərdə hökumət buna nail olmaq üçün hər şey eləyir. Hər dəfə insanlara mesaj verirlər ki, sanki 20 yanvar şəhidlərini ziyarətə getmək adam bir iş deyil. Dedim, orada saatlarla qalacaqsınız o soyuqda, yollarda, yollar bağlanacaq, sizi orada saxlayacaqlar. Adamları ruhdan salırlar ki, ziyarətə gəlməsinlər. Bax, bu ildə onsuz da gələnlər azdırlar. Çox təəssüflü. Və siz şahidsiniz ki, əgər yollar kəsilməsəydi, bu adamlar saatlarla yollarda bu qarda qalmazdılar. Rahat şəkildə gəlib ziyarətlərini eləyərdilər. Gələn ildə gələnlərin sayı bu şəkildə azalmazdı. Çox təəssüf. Əslində 20 yanvar şəhidləri belə bir münasibətə haqq etmir. Əslində indi Azərbaycan dövləti ilə, milləti ilə ildən ilə o şəhidlərə hörmətini, rəğbətini artırmalıdır. Çünki onların sayəsində Azərbaycan dövləti var. Onların sayəsində biz müstəqilliyində yetişdik və müstəqillik olmazsa olmaza çevirdik. Deməli, bax həmin 20 yanvar şəhidləri, milli azadlıq hərəkatının sayəsində biz müstəqil dövlətik və ona görə də onlara hər zaman hər cür hörmət ifadə olunmalıdır. Yenə təsəllidir ki, bütün maniyələrə baxmayaraq görün, minlərlə insan bu cür ağır hava şəraitində gəlirlər, şəhidlərimizi ziyarət edirlər.
Zahmet olmasa 5-5. 5-5. 5-5. Sınav siz kessin. Siz kessin zahmet olmasa. Dayanmayın orada. Orada dayanmayın. Dayanmayın orada. İyirmi anlar şehitleri millete bir örnek yarattılar. Sportal için, vətən için cəsurcasına vuruşub ölmək, şəhid olmaq örnəyi yarattılar. Mən deyərdim ki, sonradan 1-ci Qarabağ savaşında və elə bir neçə ay qabaq 2-ci Qarabağ savaşında bizim igidlərimiz canlarını vətən üçün qurban verən zaman həm də 20 yanvar şəhidlərindən öyrənmişdilər canı vətənə fəda etməyi. Onlar bu nümunəni yaratmışdılar. Və bu nümunə Azərbaycan xalqının dünyaya mesajıdır. Kim hansı planlar qurursun, Azərbaycan müstəqilliyindən vaz keçməyəcək. Düşmən nə qədər güclü olur olsun, Azərbaycan xalqı qorxmayacaq. Və 20 yanvar şəhidlərinin ruhu bizə deyir ki, həmin o işğalçı ordunun gəldiklər kimi də burdan yola salacaq. Yenə çıxaracaq Azərbaycanı, mütləq çıxaracaq. 20 yanvarda həmin orduya mənən qalib gələnlər, düşmənlərdən torpaqlarımızın əksər hissəsini azad edənlər, həmin o igidlər mütləq nail olacaqlar ki, işğalçı ordu adı nə olur olsun, Azərbaycandan çıxarılsın. Belə də olacaq.